Aha. Bəli, su atırsan, tərəzidə həmən dəqiqə çox da aşağı görsənəsən, gedib evə su içəndən sonra fərq etməyəcək. Qayıdacaq yerinə. Əvvəlki yerinə qayıdacaq. Oradakı itirdiyin kalori, yağ faizi çox azdır. Bunu etməyə dəyməz. Amma mənim tələbələrə məsləhətim odur ki, taktikadır bu. Hər kardiodan qabaq ən azından 2 hərəkət qarın işləyə bilərsiniz. Aha. Bunun üzərindən kardio keçmək deyə bilmərəm ki, böyük bir fərq edər, kiçik çaplı belə fərq edər. Əsas o da fərqlidir də. Tabii. Yəni qarın əzələsində nə qədər irəli getdiniz? Sına görə taktik. Məncə də. Yenə grow qəbul etsəm idman həyatıma xeyri az olar, çox olar. Grow bayaq dedik ki, bu yəni lazımsız bir şeydir. Talib bəy, bir dənə sonda bir sual verim və yekunlaşdıraq. Məsəl üçün bəziləri deyir ki, mənə heç bodybuilding üçün falan lazım deyil, mənə əlavə ştanq falan belə şeylər. Turnikdir, brusdur və jim. Bunları edirəm, mən polnu bəsdir. Bir dənə də jugut tapdım, çiynə falan belə işləməyə bəs edir. Bu müəyyən, mən düşünürəm, yəni öz subyektiv fikrimdir.